Salam dostlar, hər vaxtınız xeyir olsun. Bir Xırdalanda, tam mərkəzdə, Prospekt yoluna yaxın Köhnə Bazara, Təzə Bazara piyada məsafəsində 14 mərtəbə yaşayışlı binanın 14-cü mərtəbəsində. Ümumi sahəsi 83 kvadrat metrdən ibarət olan 3 otaqlı super təmirli və kubçalı mənzil çəkib sizə təqdim edirəm. Həqiqətən əla bir iş görülüb. Burada mənzilin qonaq otağıdır. Girişdə sağda divara TV stand yığılıb, geniş və işıqlı belə bir qonaq otağı. Binada iki surətli lift var, qaz, su, işıq, internet xətti, daimi bura mətbəxdir, şəbəkə pəncərə ilə ayrılıb, mətbəx mebeli, qaz, aspirator. Mətbəx olan hər bir hissə istipoldur, deməli buradan başlayaq giriş hissəsidir, seyf, qapı, girişdə sağda, sanuzel, burada da bütün aksesuarlar quraşdırılıb. Duş kabinanın yeri nəzərdə tutulub, bura isə yataq otağıdır. Pərdələr, lüstrlər asılıb, tam hazır vəziyyətdədir, kombinin xəttləri çəkilib. Həqiqətən yerləşmə yeri çox əla bir yerdir. Xırdalanın tam mərkəzi burada. Deməli, sanuzelin özünə aid, yataq otağının özünə aid sanuzel var. Onu da göstər. Çox əla bir yerdir. Buradan hissəyə balkona çıxış var. Belə bir geniş, elə bu hissədən çək göstər, geniş balkon hissəsi kubçalıdır, ən əsası odur. Və təcili satılır, ilkin qiymət 128 min manatdır. Bu da son deyil. Real alırsansa gəl səninlə qiymətə razılaşacağam. Sağ ol.